Bura Ağdere rayonu ərazisidir. Yol kənarındakı ağac və ona söykənmiş xərək diqqətimizi cəlb eləyir. Bu ağacın kölgəsində qəhrəman hərbiçilərimizdən biri son nəfəsini verib. Bu ərazidən keçən hər kəs şəhidlərimizi yad eləyib, onların ruhlarına dualar oxuyurlar. Nəinki bu ağac, ətrafda gördüyünüz bütün dağlar, təpələr, hər birinin öz hekayəsi var. Məhz bu ağac bizə tapşırıq vaxtı, döyüş əməliyyatları zamanı çox köməkli göstərib. Yaralılarımızın sığınacaq yerinə çevrilib. Hətta burada bəzi hərbi qulluqçularımız son nəfəslərini veriblər. Məhz bu xərək vasitəsilə biz şəhidimiz Qasım Nicat Elşanoğlunu bura qədər gətirdik. Təəssüf olsun ki, o həyata qaytarmaq mümkün olmadı, son nəfəsini burada verdi. Hamısı bir qəhrəmandır deyərdim. Şəhid verdim, Allah rəhmət eləsin. Mirzəyev sənə heç bir şeydən qorxma. Yəni, düşmənin üzərinə öz şəhadətinə belə deyim, dik getdin yəni. Şəhid qardaşlarımızın son sözləri bunlar olub ki, bizim gördüyümüz kimi axıra kimi görülün. Yarıda buraxmayın bu şeyi.